Haber verdiğimiz kimi öten gün Prezident İlham Əliyev 1. Ordu Korpusunun komandiri Hikmət Həsənovu Madagizin işğaldan azad olunması münasibətilə təbrik edib. Bəs General-Mayor Hikmət Həsənov kimdir? General-Mayor Hikmət Həsənov haqqında məlumatları Kanal 13 olaraq sizə təqdim edirik. Hikmət Həsənov 1975-ci il oktyabrın 9-unda Füzuli rayonunun Pirəhmədli kəndində dünyaya gəlib. Orta məktəbdə oxuduğu vaxt mənfur düşmənin torpaqlarımıza təcavüzü ilə Hikmət Həsənovun hərbçi olmaq fikri qətləşib. O, 1992-ci ildə məktəbi bitirərək Bakı Ali Ümumqoşun Komandirləri Məktəbinə daxil olub. Bir müddət sonra elə həmin ildə cəbhədə vəziyyətin pis olduğunu görüb və ərzə yazaraq təhsilini yarımçıq qoyub doğma kəndi uğrunda döyüşlərə qatılıb. 1993-cü ildə Tərtərdə en saylı hərbi hissədə tağım komandiri kimi xidmətə başlayıb. Daha sonra xidmətini Ağdamda en saylı briqadada aparıb. Bölük komandiri və tabor komandiri vəzifəsinə kimi yüksəlib. 2002-ci ildə təhsilini davam etdirmək üçün Çin Xalq Azadlıq Ordusunun Nanjing Quru Qoşunları Ali Hərbi Akademiyasına daxil olub. Akademiyanı xüsusi fərqlənməklə bitirib. Xüsusi döş nişanı ilə təltif olunub. 2003-cü ildə vətənə qayıdaraq Qazaxda en saylı hərbi hissədə briqada komandirinin MTT üzrə müavini təyin edilib. Bir neçə ay sonra Tovuzda en saylı briqadanın qərargah rəisi kimi xidmətinə davam edib. 2014-cü ildə Tovuz istiqamətində əskəri Dilqəmlə erməni postunu götürdüyünə görə komandanlıq tərəfindən briqada komandiri vəzifəsinə yüksəlib. Həmin döyüşdə əskəri Dilqəm şəhid olduğu üçün hazırda həmin post şəhid Dilqəmin adını daşıyır. 2008-ci ildə Silahlı Qüvvələrin Hərbi Akademiyasına daxil olub, 2010-cu ildə Akademiyanı fərqlənməklə bitirib. Həmin il Pirəküşküldə NATO ilə tərəfdaşlıq müqaviləsinə görə Müdafiə Nazirliyi tərəfindən yaradılan NATO taborunun yerləşdiyi briqadaya komandir təyin edilib. NATO təlimlərində qarşıya qoyulan tapşırığı ingiliscə məruzə edən ilk azərbaycanlı hərbçi olub. 2013-cü ildə təhsilini artırmaq üçün Almaniyaya gedib. NATO əməliyyat planlaşması kursunu keçib. NATO əməliyyat qərargahında qərargah zabiti kimi praktika keçib, fəaliyyət göstərib. 2014-cü ildə Azərbaycan Respublikasının Prezidenti Ali Başkomandan İlham Əliyevin sərəncamı ilə yeni yaranan, strukturu yenicə qurulan Naxçıvan Əlahiddə Ümumqoşun Ordusunun qərargah rəisi təyin edilib. 2014-cü il iyunun 26-sında Silahlı Qüvvələrin yaradılmasının 96-cı ilində Ali Başkomandanın sərəncamı ilə ona General-Mayor rütbəsi verilib. 2016-cı ildə aprel döyüşlərində cəbhənin 3 istiqamətində Ağdam, Tərtər, Göranboy cəbhəsindəki döyüşləri idarə edib. O, döyüşdə əskərlərlə birlikdə 2 saat ərzində düşmənin 24 illik Ohanyan müdafiə xəttini yararaq talış yüksəkliklərinə qalxıb, düşmənin 21 postunu dağıdaraq 7 strateji yüksəkliyi işğalçılardan təmizləyib. İngilis, Rus, Türk, Fars və erməni dillərini mükəmməl bilir. NATO-nun Türkiyə, Hollandiya və Almaniyada müxtəlif kurslarını keçib.